və xəyalə bahadır qızım. 4 yıl 1-də yaşayan 78-ci oluram. Bir müddət öncə bundan qabaq bir işlə bağlı Ran sahə rəisi Məmmədov Fərif bəyə müraciət etmişdim. İnandım ona. Nəsə bir müddət bundan danışdım ailə qurmaq münasibəti ilə. Ondan sonra mənə zəng elədi ki, Xəyalə xanım, gedə bilərikmi gəzməyə, sizi gəzməyə aparmaq istəyirəm. Mən orada mənə cins əlaqədə olmaq istədi, mən qoymadım. Mənə döydü, hədə qorxu gəldi, sən namusuma sataşdı. Ondan sonra belə-belə şeylər, hədə qorxularla belə-belə bir şeylər bir də davam etdi. Dünən Kanal 13 Facebook səhifəsindən yayımlanmış Ağdam rayonu 4 yol 1 qəsəbə sakini Xəyalə Vəliyevanın iddialarına bugün Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyevdən reaksiya gəlib. Onun sözlərinə görə iddialarla bağlı Daxili İşlər Nazirliyinin müvafiq idarəsində araşdırmalar aparılır. Cənab nazir, axşamınız xeyir, mən sizə səslənirəm. Vəliyevə Xəyalə Bahadır qızı, 4 yol 1-də yaşayan 78-ci oluram. Bir müddət öncə bundan qabaq bir işlə bağlı Buran sahə rəisi Məmmədov Fərif bəyə müraciət etmişdim. Fərif bəy sağ olsun, işimi həll eləyəndən sonra bir müddət mənə zəng etdi, mənə əl çəkmədi, evlilik təklif etdi. Mən də qəbul etmədim ki, mən ailəli olub ayrı olmuşam, bir evladım var. Bir də ailəli olub ayrı olduğuna baxma, mənə xoşdur. Əl çəkmədi, mən də təzəndən bu insana güvəndim, inandım. Ona görə ki, bu bir polis demsisi olduğuna görə buna arxalandım, güvəndim. İnandım buna. Nəsə bir müddət bundan danışdım ailə qurmaq münasibəti ilə. Ondan sonra mənə zəng elədi ki, Xəyalə xanım, gedə bilərikmi gəzməyə, sizi gəzməyə aparmaq istəyirəm. Mənə apardı Yevlağın Şirvan Göl deyilən bir əraziyə, otelə. Orada mənə cins əlaqədə olmaq istədi, mən qoymadım. Mənə döydü, hədə qorxu gəldi. Səni öldürəcəm, evladına bunu edəcəm, onu edəcəm. Yeməyəmə mi, suyuma mı, nəsə qatdı. Buradan ayrılığından sonra baxdım ki, işdən keçirdi, mən namusuma sataşdım. Ondan sonra belə-belə şeylər, hədə qorxularla belə-belə bir şeylər bir də davam etdi. Mən çığırdım, bağırdım, qaçanda maşından mənə qayıt dedi ki, pul təklif edir mənə. 1000 manat, 1000-dən artıq nə qədər pul istəyirsən verim. Nazirin, nə bilim, onun işdən əleştirməyəm, mənim nazirin qulağına çatmasın, mənim rəisimin qulağına çatmasın. Həyatımda belə bir iki qadınlar olubdur, onları pullarına susturmuşam, sən də pullarına susturacaq. Mən təbii ki, pulu qəbul etmədim, mən namusumu pula satan insan deyiləm, mənə onun pulu lazım deyil. Mən pulu qəbul etməyədim, mənə qayıtdırır, indi hədə qorxular gəlir. Səni öldürəcəm, mən evdən qorxundan çıxa bilmirəm. Mən evladımı ay yarımda məktəbə qoya bilmirəm, mənim evladım 9 yaşı var, mənim evladım kursa gedə bilmir. Nazir, qurban olun, başınıza dönün, mən sizə səslənirəm. Mənə deyir ki, mənim daydayım var, mən nədir, icrabatçı qohumum var, mənə qohada qorxu gəlir. Mənim bir icrabatçım yoxdur, mənim atam fəhlədir, mən ev qadınıyam. Kasıb bir ailənin şuayıyam, savasız bir qadınam. Mənim nə daydayım var, nə bir şeyim var, mənə sizlərə güvənirəm. Siz nazirlərə güvənirəm, devlət başçıma güvənirəm, sizlərə səslənirəm, siz mənə kömək edin, yardım edin, nə olar? Onu işdən xaric edin, o zeyntimə. Siz nazirə, əxlarınızın altında ölüm, sizə yalvarıram. Özüm intihar eləmək həddinə çatdırmışam, gündə mənə hədə qorxular gəlin. Əxlaqsız qadın, pozğun qadın, gəl səni pulla susturacam, mən səni həyatımı qaraldacam, səni məhv eləyəcəm. Belə hədə qorxular gəlin, mən çox qorxuram. Sizə səslənirəm, yalvarıram sizə, əxlarınızın altında ölüm. Ana kimidir, bacı kimi, Azərbaycan qadını kimi sizə kömək istəyirəm. Onu işdən xaric eləyin, nə olar ki? Bir də ümidim sizsiniz. Burada getdim Xındırıstanda müraciət elədim polis şöbəsinə. Polis şöbəsinə sağ olsunlar. İşə yaxşı baxdılar, dedilər göndərdik Daxili İşlər Nazirinə. İşi göndərdilər Daxili İşlər Nazirinə. İndi Daxili İşlər Nazirinin də işə mən baxmırlar etdilər. Sizə yalvarıram, nə olar, bu işə ədalətli baxın. Nə olar, o işdən xaric edin. Bir də mənim ümidim, pənahım sizədir. Nazirim, qurban olun, başınıza dönüm, sizə yalvarıram. Bu işdə mənə yardım edin. Mən özüm intihar eləmək həddinə çatmışam. Mən özüm intihar eləmək istəyirəm. Qurban olun, mənim 9 yaşında bir evladım var. Mənim evladım anasız bu. Nə olar ki, mənə köməyiniz uzadı. Bunu işdən xaric edin. Ayağınızın altını dönün, başınıza dönün. Valla mən özüm intihar eləyəcəm. Billah nə var bilər, mən özüm intihar eləyəcəm. Nə olar, ayağınızın altını dönün. Mən valideynlərimin sizinlə çıxa bilmirəm, utanıram. Qurban olun, başınıza dönün. Ayaqlarınızın altını dönün, mənə yardım edin. Nə olar, sizin qarşınıza diz çökürəm. Bax, sizə yalvarıram. Bir qadın kimi, qurban olun, ayağınızın altını dönün. Nə olar
ki mənə yardım edin. Ona qışdan xaric edin. Fərid Məmmədoğlu, başınıza dönüm, qurban olum. Ayaqlarınızın altında bir şey yalvarıram. Nə olar ki mənə yardım edin. Mənə hədə qorxular gəlir. Nə olar, qurban olum. Nə olar, sizdən başqa mənim heç kimim yoxdur. Mənə kömək edin, nazirim. Başınıza dönüm, qurban olum, mənə kömək edin. Onun işdən xaric edin. Ayaqlarınızın altında bir şey yalvarıram sizə. Bir Allah kimi yalvarıram. Mənim oğlum 9 yaşda, bir mənim oğlum. Bir sabah böyüyəcəm, vətənə xidmət edəcəm. Evladımın anıya ehtiyacı var. Onu anasız qoymayın, qurban olun başımda. Mən intihar eləmək istəyirəm. Siz mənə yardım edin, nazirim. Başınıza dönüm, qarşınıza bir çəkilsə, yalvarıram, mənə kömək edin. Onun işdən xaric edin, nə olar, bir çəkildim pəlahım istəyirdi. Qurban olun, mənə farkısını alçının mənə yardım edin. Nə olar ki, onun işdən xaric edin. Mənə deyirsən, əxlatsız qadınsan. Mənə pul təklifləri edir. Mənə deyir, həyatımda iki dənə qadın olduğum var, pulla sütdüm, sənə pulla sütdürəcəm. Mənim valla pul götürürəm, mənim pula ehtiyacım yox, mən haqlarsız deyirəm. Mən sənə haqlarsız ki, mənə haqları mənə edir. Qurban olun, mənə kömək edin, nə olar başınıza dedim, mənə haqlarsın altın dedim, nazirim. Nə olar mənə kömək edin, yardım edin. Mənim sizdən başqa heç kimim yoxdur. Valla bir savadsız qadınlar, bir kasıb ailəm, şu ayam atam xəstə, anam xəstə, atam pəhlişdir. Ailəmizi zorlan dolandırır. Valla mənim imkanına dayı-dayım yoxdur. Nə darıxanda duran imkanına əmim yoxdur. Bizə əmim də sizsiniz, dayım da sizsiniz. Hər bir şeyim sizsiniz, nadirim. Qurban olun mənə köməyinin, nə olar, başınıza dönüm. Savadım yoxdur, valla heç ərdə işləmirəm. Qurban olun, nə olar ki mənə köməyinin, mən yalvarıram, sizə yalvarıram mənə köməyinin, nə olar ki, yalvarıram.